Deyir ki, anasına ağlamaya, belə anaların gözü yaşlı qalıb. Bu nə deməkdir? Deməli, sənin burada əlin var. Mən İlham Əliyevdən xahiş eləyirəm. Baş prokurorumuzdan xahiş eləyirəm. Mən vətəndaşam, Azərbaycan Respublikasının vətəndaşı. Bu cinayət açılsın. Şikayətçi bildirir ki, ayın 9-u onun qohumunu qətlə yetiriblər. O, bu barədə Şirvan şəhər prokurorluğuna müraciət etsə də şikayətə baxılmır. Şikayətçi Kanal 13 vasitəsilə ölkə rəhbərliyinə səslənir. Həmin görüntüləri təqdim edirik. Deməli, Şirvan şəhərində İsayev Vaqif Vahidoğlu ayın 9-u onu cinayət törədilib, öldürüblər. Şirvan şəhər prokurorluğuna, polis idarəsinə müraciət eləmişik. Bugünkü günə kimi şikayətimizə baxan yoxdur. Deməli, Şirvan şəhər polis idarəsində Yalçın, familiyasını bilmirəm, gəlib bura, deyir ki, anasına, ölən anasına, Gülsərə xanıma, ağlama, çox belə anaların gözü yaşlı qalıb. Yaxşı, mən bizim gözəl prezidentimiz, humanist, siyasətini də bəyənirəm, İlham Əliyev cənablarından xahiş eləyirəm, ona böyük hörmətim var, yaxşı oğlandı, yaxşı prezidentdir və birinci vitse prezident Mehriban xanımdan xahiş eləyirəm ki, bu cinayət örtbasır olunmasın, bunu kimlər eləyib, öz cəzasını alsınlar. Bizim hörmətli baş prokuror Zakir Qaralovdan da xahiş eləyirəm, Milli Məclisdən, Daxili İşlər Naziri Vilayət Eyvazovdan və bizim Milli Təhlükəsizlik Naziri Əli Nağıyevdən də xahiş eləyirəm ki, hüquq mühafizə orqanlarına öz göstərişini versinlər ki, bu cinayət belə qalmasın. Cinayətkarlar tapılsın, kim bu cinayəti törədib? Bizim Ali Məhkəmənin sədri Ramiz Rızaevdən də xahiş eləyirəm ki, məhkəmə harada gedəcək, həmin o cinayəti eləyənlər öz cəzasını alsınlar, özdə ömürlük. Necə ki, bunun 3 aylıq körpəsi qaldı, onun cinayəti eləyən də balaları qoy atasız qalsın. Buna göz yummaq olmaz. Hüquq mühafizə orqanlarına şikayət eləyəm ki, polisə heç bir dənə əməliyyatçı, heç bir zamnaçalnik, heç bir ancaq Şirvanda narkotik satılır, başqa cinayət açmırlar. Ölüm işləri olub neçə dəfələrlə polis baxmır yalandan. Polis nə deməkdir? İctimai əsası qoruyan, orqan keşində dayanan. Polis gəlib cinayəti açmır. Yalçın Alısoy deyir ki, anasına ağlamaya, belə anaların gözü yaşlı qalıb. Bu nə deməkdir? Deməli, sənin burada əlin var. Mən İlham Əliyevdən xahiş eləyirəm, baş prokurorumuzdan xahiş eləyirəm, mən vətəndaşam, Azərbaycan Respublikasının vətəndaşı, bu cinayət açılsın, açılmasa mən onda hər yerə müraciət eləyəcəm, əl çəkməyəcəm bu işdən, buna artıq göz yummaq olmaz, anasının ürəyi partlayır, ağlayır, özünü öldürür, on deyir mənim balamı kimi bu vəziyyətə salıb, döcə-döcə öldürüblər.